Direkt saat mərkəzi Şirniyyat Bazarı sıra 14'ün girişi mağaza 117-118 sayılı. Bu aşağıdakı nədir? 100. Hansı? Bu sitə hansıdır? 2 tane tuşan var da 117'in girişində də var, burada da var da, fərqi yoxdur. Hə, ikisində də var. Oldu. Bu WhatsApp əlaqə nömrələrindən də, yəni istədiyiniz əlaqə saxlaya bilərsiniz, boy bir insan. Həm əlaqə saxlaya bilərsiniz, əziz dinləyicilər, həm də bu skrinş təlif şəkli qiymətini də öyrənə bilərsiniz daha. O məhsulatının nömrəsi burada, nə istəsən, ürəyin nə istəsə qiymətini indi maraqlana bilərsiniz. Allah razı olsun izləyənlərdən də. Videonun da imkanı sizə də bazar olsun. Versiyə də nə? 45 manat bu böyük. Bu gəlir 12 manat. Bu gəlir 15 manat. 20 manatdır bu, 20 manat. Bunlar kebab satışı, ne restoran manları. Bu gəlir 15 manat. Şöyle. Bu gəlir 18 manat. Bu gəlir 20 manat. Bu gəlir 15 manat, 14 manat. Bunlar hamısı melamindir, pişavoy mallardır hamısı. Kırılmır da. Yok, kırılmır. Baxın, düşdü yerə. Kırılmır. Sizə damdan belə sal yerə, baxın. Hayatı bu qırılmır. Həm də istiliyə davamlıdır. Bu gəlir 4 manata. Bu gəlir 4 manata. Bu gəlir 10 manata. Bunlar buluşda kebab sat. Hər şeyə gedir də hər şeyə. Bunlardır bak kebabdır bunlar. Ha. Bu qablardır, çə bakallardır, çə bunlar da qırılmır. Belə 3 manat 80 qəpik, 3 manat 50 qəpik, 2 manat 80 qəpik. Bunlar bu salaq qabı gəlir 5 manata, bu gəlir 3 manata. Hər cürə qiyməti var, hər cürə. Yəni çox alanda, çox alanda. Restoran deyəsək, bunda ustuşnudur. Çox alanda, avtovoyda bunun onda endirim eləyirəm. Da bildiyin də net qiymətlərlə verirəm. Deyək ki 100 dənə alan ilə bir dənə alanda fərq olur da, yəni avtovoyda elə. Bax, qiymətlər elə burada var baş üstəndə, bax görürsən. Aha. 2 manat. Sən tut ora, amma götürəcəm, sən orada qiymətlər düşəcək. 50. Ha, tut ora sən. 80. Ha, tut ora. 20 qəpik. Tut ora. Bu da 5. 5 anda, bak bunlar belədir. Bunlar da şeylərdir. Bak türkün də var, bunlar da hamısı türkün mallardır, bak. Gördüyün bir deyib, dəstəyə də tut. Neçədir bu dəstəyə? Belə dəstə 70 manat, bunun dəstə 70 manat, bu gəlir 110 manata. Bunun belə dəstə gəlir, elə bu vəziyyətdə belə 115 manata. Bak bu vəziyyətdə 115 manat, bak bu 110 manata, bu da 70 manata, sonra. Tut babu çaniki, Cural porselenin çanikidir, endirimlidir. 25 manat idi, o 18 manat. Sonra burada ne diyorsun? Cural'ındır. Bu 50 manat idi, o 24 manat. Sonra tarelkalar, bu balık kabları, bulutlar. Hamısı endirimlidir, babuların hamısı var. Ne görürsün endirimlidir, babunlardır. Babu buluttu. 40 neçə manat idi, olub 21 manat. Baba. 45 idi, olub 21 manat bir dənəsi. Təmiz Cural porselendir, babu da. 13 manat idi, 7 manat. 7.50. Bak bu da. Bunun bir tanesi gəldi. Bu da 11. Yox, 11.70'ə gəldi. İndi olub 10 manat bunun bir tanesi. Sonra bu da bunlar. 25 manat idi, olub 15 manat. Bak bu. Tam baba Cural porselen. Görürsən, təmizidir. Bak bu, təmiz mallı. Hamısı. Bu da bunlar. Salaq qabları var. 2 manat 80 qəpik olur. Sonra tavalar. Bu tava gəlir. 27 manat. Bu gəlir 25, bu gəlir 20-yə. Bu gəlir 20-yə, bu gəlir 25 manat. Bu gəlir 30 manat. Bu qablar gəlir 12 manat. Balacasıdır, 15-də böyüdür. Sonra bura baxarlar. Üstünə qiymətlər baba 29 manat, 22 manat, 28 manat, 6 dənəsi. Belə tutdu 22 manat. Bak bu belə gəlir 10 manat, bu gəlir 15, bu gəlir 17, bu gəlir 20. Bak bunlar gəlir balaca 12 manat, bu 10 manat. Bu gəlir 11 manat, böyük gəlir 15 manat. Bunların hamısı melaminlərdir, sınmayan mallardır. Bak bu salak qablar var. Bak bu gəlir 18 manat bir dənəsi. Bura bir de ayaqlı. Mövcədir, yer altı donqramadır. O 30 manat, bu gəlir 25, bu gəlir 17, bu gəlir 15, bu gəlir 10 manat. Bak görürsən, bunların hamısı, bak meyvə qablardır, hamısı indirimdədir, qaşıqlardır, nə deysən var, nə deysən. Ya sayma ilə qutarmazdı, onu deyim, da bak, qat qabı var, xurustan. Bak bu gəlir, bak bu sanavarlar var, bak 23 manat ha, bak bunlar, 3 litrliklə. Bunlar gəlir 21 manat ha, bunların net qiymətlər. Sanavardır bunlar? Sanavarda komposta tökmək üçün. Hə, elə. Avtovay qiymətlər. Bak qazan 20 manat, 15 manat, 12 manat. Bu qat qabı gəlir 15 manat.
Abi de 50 mala kurusalda hem çul kabı hem meyve kabı. Cüldan var 1.50. Bu da 22 manat, bu da 7 manat, bu da 28, bu da 5 manat, bu da 7 manat ha. Balina kabları 5.50'ye, bu gelir 10 manat ha. Böyle ayaklısı var, kapaklı 10 manat. Bu tarikalar, bu gelir, bir tanesi gelir 10 manat ha bunu. Bu gelir 7 manat ha, bu gelir 5 manat ha. Yo, hamısı Türkiye'nin, Atlas firması. Bu gelir 4 manat ha, hamı böyle. Bu gelir 13 manata, bu gelir 10 manata, bu gelir 7'ye, bu gelir 5'e, bu gelir 4'e, bu gelir 4'e, bu da gelir 3 manata. Bunların hamısı, bu da gelir 6 manata bir tanesi. Bunlar ama lap çıtay, lap çıtay variantı da özüm koymuşam buraya, yani farkı göstermek için. Bu demezsen bu 1 manat 70 kapik. Ha 1.50'ye de vermek olar bunu. Bunları özüm koymuşam, bana görsen keyfiyet farkında yani kliente göstermek için. Ha bu diye armudular var 10 manata, dersli komplekti. Baba bu gel 25 manat, bu gel 13 manat, bu gelir 10 manat, bu gelir 10 manat, bu gel 12 manat. Ya kablar baba böyle var, baba 8 manat ha. Bu gel 10 manat, bu da gelir 10 manat böyüğü. Bu gelir 13, bu 12 manat, bu 10 manat. Belenci çaşkın nesler var 23 manat ha, bu 25'e, bu gelir 24'e, bu gelir 17'ye, bu gelir 18'e, bu gelir 17 manat, bu gelir 20 manat. Bu gelir 22 manata, bu gelir 16 manata, o gelir 24 manata. Qat qabı var 2.50. Va bunlar 2.50'dir bunlar. Bunların hamısı 2 manat 50 qəpik. Va belə çaşqa var bir dənəsi 2 manat. Naşərəf var bu gelir 4 manata. Balacası gəlir 1.50-yə. 1 manata da var naşərəf. Duz qabılar. Va belə gəlir 4.50, 4.50. Bunlar gəlir 2.50, bu gəlir 5 manat, bu da gəlir 5 manat. Safekalar 2 manat 50 qəpik safekka qablar. Çaniklər də 6 manat, 4 manat, 5 manat, 12 manat, 16 manat, bu gəlir 20 manat, bu gəlir 17 manat, bu gəlir 16 manat, çanik 5 manat, bu gəlir 3 manat, bu çanik gəlir 5 manat, bu da 5 manat. Bayaq dedim ki, bizə çox götürəndə avtomobil qiymətini 4.50 ilə zadından vermək olur. Bu nədir? Bunlar da Salfekka qablardır, da yüzüklər dedin onlar. 1.50-yə qızılısı da 3 manatdır. Da təhlükəli şey olanda şey deyir, hə, oldu. Bu gəlir 17 manat, bu gəlir 15 manat. 17-yə, 15-ə, 14-ə. 17-yə, 15-ə, 14-ə, bu gəlir 9 manat, bu gəlir 7.50-yə, bu gəlir 11 manat, bu gəlir 12 manat, bu gəlir 11 manat, bu gəlir 15 manat, bu gəlir 25-ə, bu gəlir 27-yə. Bu gəlir 6 dənəsi 10 manat, 6 dənəsi 8 manat, 6 dənəsi 7.50, 6 dənəsi 7 manat, 6 dənəsi 5 manat. Bu gəlir 12 manat 6 dənəsi. Bu da elə həmçini bu qiymətli. Bu gəlir 10 manata, bu gəlir 7.50-yə, 7-yə, bu da 5 manat. Bu da gəlir 7.50-yə. Şampan bakalım, avtobo qiymətdə. Bu gəlir 5 manat, bu gəlir 8 manat, bu gəlir 12 manat, bu gəlir 10 manat. 5 manata, 8-ə, 10-a... 10 manata. Bak bu gəlir 15-ə, bu gəlir 17-yə, bu da gəlir 15-ə. Araq rumkası 5 manat, 8 manat, bu gəlir 10 manat, bu da 12 manat, bu da 10 manat. Bu bakalım. Bak bunlar bu 10 manatdır, bu 8 manat, bu 12 manat, bu 11 manat. Bu belə gəlir, bu füce təzə gəlib, bu gəlir 15 manat 6 dənəsi. Bunun 6-sı 12 manat, bunun 6-sı 10 manat, bunun 6-sı 10 manat, bunun 6-sı 12 manat, bunun 6-sı 7 manat. Bunun 6-sı gəlir 8 manat, bunun 6-sı 7 manat, bunun 6-sı 5 manat. Bu 6-sı 16 manatdır rəhlisi. Sadəsi 9 manatdır. Bu beləsi gəlir 12 manata, bu gəlir 20 manat. Bu gəlir 14-ə, bu gəlir 15-ə, bu gəlir 15-ə, 17-yə, 18-ə. 6-6 qiymətdə. Bu gəlir 6 dənəsi gəlir 25 manata. Bunun 6 dənəsi gəlir 15 manata, bunun da 6-sı gəlir 15-ə, bunun 6-sı gəlir 12 manat. Bunun 6-sı 10 manata, bunun 6-sı 10 manat. Ayaqlılar var belə. Bu gəlir 12 manata, bu gəlir 15 manata, bu gəlir 15-ə. Yox, bu gəlir 22-yə, bu gəlir 15-ə, bu gəlir 12 manat, bu gəlir 10 manat, bu gəlir 12.50, bu gəlir 12 manat, bu gəlir 10 manat, bu gəlir 9 manat, bu gəlir 8 manat, bu gəlir 10 manat, 8 manat, 7 manat, 6 manat. Bu da gəlir 15 manat, bu da gəlir 25 manat. Bunun da 6-sı 17 manata, bunun 6-sı 15 manata.
tutar alıyor. Bu, bu 6'sı 5 manat. Bu 6 da bakalım bir 7, 12 manat, 13 manat, 15 manat. Her cüre kıymeti var, her cüre. Yani her çeşitte mal var da bildiğin nece, her çeşitte. Paşa Bakça 114'ün girişi 117-118. Böyle bu kadar basar yani. Ha bas salam. Sağ sol, var olasın. Sağ sol, var olasın. Sağ sol, Allah razı olsun. Allah İnşallah indi nömrəmi yazarsız, mən deyəcəm sizə. Ha inşallah. Deyərsən bir baxaq görə nə göstər. Problem deyil. Qəşəng çıxdı inşallah. Güzel çıxdı, çox güzel çıxdı video. Sağ ol. Videonu da maksimum dərəcədə çalışım like edin ki, hamıya çatsın.